Azərbaycan ordusunun 44 günlük vətən müharibəsində itkin düşmüş hərbiçisinin nəşi tapılıb. Report xəbər verir ki, 7 aylıq axtarışlardan sonra bugün kapitan Rəhmətov Əbülfəz Hüseyin Verdioğlunun şəhid olduğu müəyyənləşdirilib. Lerik rayonunun Anbu kəndində anadan olan kapitan Rəhmətov Əbülfəz Hüseyin Verdioğlu 2-ci Qarabağ müharibəsi zamanı Cəbrayıl və Qubadlının azad olunması uğrunda döyüşlərdə qəhrəmanlıq nümayiş etdirib. Ötən il oktyabrın 15-dən sonra Rəhmətovla əlaqə saxlamaq mümkün olmayıb. Uzun axtarışlardan sonra bugün onun şəhid olduğu müəyyən edilib. Qeyd edək ki, Rəhmətov həmçinin aprel döyüşlərində, ötən ilin Tovuz döyüşlərində bir sıra qəhrəmanlıqlar nümayiş etdirib. Allah rəhmət eləsin.